Axşamı xeyir. Qağa, bu BMT nə deməkdir? Əsə-əsə danışma, paşıq çıxorda danış. Yeri. Ala gözlüm səndən ayrı gecələr. Tak. Tak nə idi? Dəyəsən rusçaydı. Hörmətli sədir, o çaxır məsələsindən sonra bir şeir yazmışam. Deyir, cavan olsam da belə baxmayın heç yaşıma. Bir putulka çaxırı tökərsiz başdaşıma. Hətta başdaşımı putulka varı tikdirin. Molla zad lazım deyil, mənə bir ev tikdirin. Əgər qocalıb ölsən, yenə deyin gənc idi. Ömründə sayılmadı, hamıdan çox incidi. Başdaşıma yazarsız. Qağa, bu nədi getdi? Nəsə eləmək istədi, amma yemədi getdi. Elzadan yaxşı yazırmış, əmi.